hər kəsə salam. Üzünət kanalından xoş gəlmisiniz. Dostlar, bu videoda sizə mobil notariat tətbiqindən danışmaq istərdik. Bu tətbiqdən də istifadə edərək vaxtınıza qənaət etmiş olacaqsınız. Tətbiqi Play Market və iOS əməliyyat sistemindən yükləmək mümkündür. Yükləmə linklərini videonun altında qeyd etmişik. Proqramı yüklədildikdən sonra ilk növbədə qeydiyyatdan keçmək gərəkər. Qeydiyyatın 2 əsas üsulu var. Birincisi notariystan əldə edilmiş kod ilə qeydiyyat. Bu kodu necə əldə etməyolar? Yalnız bir dəfə notariyosa şəxsiyyət vəsiqənizə yaxınlaşmaqla kodu həmin notarius məntəqəsindən əldə edə bilərsiniz. Kodu əldə etdikdən sonra ilk növbədə şəxsiyyət vəsiqənizin fin kodunu, daha sonra isə notarius tərəfindən təqdim olunan kodu qeyd etmək gələrək. Nöbət addımda özünüz üçün şifrə təyin edəcəksiniz. Hətta Touch ID xidmətini də bəmin bu tətbiq dəstəkləyir. Şifrəni təyin etdikdən sonra həmin funksiyanı istəyinizə uyğun olaraq aktiv edə bilərsiniz. Digər ikinci üsul isə asan loqinlə mümkündür. Bu üsulu seçimi etdikdən sonra mobil notariat sisteminə daxil olmağın 4 növü mövcuddur. İstifadəçi PIN, asan imza, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin saytında sifariş olunmuş elektron imza Və son olaraq Bank Sertifikatlı Xidmətləri Mərkəzinin saytında sifariş olunmuş elektron imza. Tətbiqdə sizə ən yaxın olan notariusların ünvanları, iş saatları və əlaqə telefonları barədə məlumat əldə etmək imkanı var. Həmçinin məlumat bölməsindən etibarnamələrin təqdim olunması üçün tələb olunan sənədlər və dövlət rüsumları barədə məlumatlar yer almışdır. Sistemə daxil olduqdan sonra etibarnamə bölümündə indiyənə qədər verdiyiniz etibarnamələrin tarixçəsini izləyə bilərsiniz. Yeni etibarnamə düyməsini sıxmaqla müvafiq bölmələr açılacaq. Bu bölümləri sizi məlumat olaraq bildirmək istərdik. Nəqliyyat vasitələrindən istifadə üçün etibarnamələrin rəsmiləşdirilməsi, nəqliyyat vasitəsinə sərəncan üçün etibarnamələrin rəsmiləşdirilməsi, vəkilə verilən etibarnamələrin rəsmiləşdirilməsi Sosial etibarnamələrin rəsmiləşdirilməsi. Gəlin ilk növbədə nəqliyyat vasitəsinin istifadəsi üçün etibarnamələrin rəsmiləşdirilməsi ə, məqamı ilə bağlı məlumat təqdim edək. Nəqliyyat vasitəsi ilk növbədə seçilir. Etibar etmək hüququnuz olan nəqliyyat vasitəsinin siyahısı avtomatik olaraq interfeysdə göstərilir. Yəni siz ora daxil etdikdə məlumatı müntəzəm şəkildə həmin o ə, məlumat, əgər sizin adınızdadırsa, bu mük müntəzəm şəkildə sizə bu barədə orada məlumat qeyd olunacaq. Etibar olunan şəxsin sürücülük vəsiqəsi və fərdi identifikasiya nömrələri daxil edilir. Etibarnamənin müddəti təyin olunur. Etibarnamə üzrə verilmiş səlahiyyətin digər şəxsə ötürülüb ötürülməməsi müəyyən edilir. Müraciət təsdiq olunur və dövlət rüsumu ödənilir. Nəqliyyat vasitəsinin sərəncam üçün etibarnamələrin rəsmiləşdirilməsi formasına nəzər salsaq, ilk növbədə yenə də bundan öncəki qaydaya əsasən nəqliyyat vasitəsi seçilir, etibar olunan şəxsin şəxsiyyət vəsiqəsi və fərdi identifikasiya nömrələri daxil edilir. Etibarnamə üzrə nəqliyyat vasitəsinə dair verilən səlahiyyətlər siyah siyahıdan seçilir. Etibarnamənin müddəti təyin olunur. Etibarnamə üzrə verilmiş səlahiyyətin digər şəxsə ötülüb-ötürülməməsi müəyyən edilir. E, video yazı həyata keçirilməlidir burada və müraciət təsdiq olunur. Təsdiq olunduqdan sonra isə dövlət rüsumunun ödənilcə həyata keçirilir. Vəkilə verilən etibarnamələrin rəsmiləşdirilməsi formasına nəzər salaq Ə, iş nömrədə etibar olunacaq vəkilin fərdi identifikasiyası və vəkillik fəaliyyətini həyata keçirmək üçün hüququnu təsdiq edən vəsiyyə nömrəsi daxil edilir. Etibarnamənin növü, məsəl üçün, mülki, inzibati və ya cinayət işləri üzrə seçilir. Etibarnamə nümünəvi mətni seçilir və ya xud dəyişdirilir. Etibarnamənin müddəti təyin olunur. Etibarnamə üzrə verilmiş səlahiyyətin digər şəxsə ötürülüb-ötürülməməsi məyənnədilir. Müraciət təsdiq olunur və dövlət rüsumu ödənişi həyata keçirilir. Sosial etibarnamələrin rəsmiləşdirilməsi formasına nəzər salsaq, etibar edən şəxsin Səhiyyə Nazirliyinin pulsuz və gücləşdirici dərman və yardımı almaq ıı, hüququ olan şəxslərin siyahısında olması yoxlanılır. Şəxsin adı siyahıda aşkar edilmədikdə əməliyyatın aparılması mümkün olur. Etibar olunanın şəxsiyyət vəsiqəsi və fərdi identifikasiya nömrələri daxil edilir, etibar namənin müddəti təyin olunur və müraciət təsdiq olunur. İstifadəçi tərəfindən əməliyyat tamamlanaraq təsdiq olunduqda dövlət rüsumu və notarial haqqında Azərbaycan Respublikasının qanunlarına müvafiq olaraq xidmət üzrə ödəniş aparılır və bir neçə dəqiqə ərzində etibarnamənin notariat qaydasında rəsmiləşdirilməsi barədə şəxsin mobil tətbiqdəki kabinetinə məlumat daxil olur. Elektron qaydada verilmiş etibarnamənin telefon vasitəsilə aidiyyəti üzrə təqdim və ya nümayiş etdirmək, habelə kağız daşıyıcıya çap edərək ə, istifadə etmək mümkündür. Nəqlət vasitələrinə dair etibar namələri təsdiq olunduqdan sonra bu barədə məlumat dərhal Daxili Şəhər Nazirliyinin informasiya sisteminə ötürülür. Dostlar, bir məqamı qeyd etmək istərdi ki, COVID-19 virusu pandemiyasının yayılmasının qarşısına alınması ilə bağlı həyata keçirilən kompleks tədbirlər, elan edilən xüsusi rejim qaydaları, hətta sosial güzəştlərin tətbiqi üzrə ölkə başçısının tapşırıqlarından irəli e, gələrək pulsuz dərmanların alınması üçün verilən etibarnamələrin notariat qaydasında təsdiqi ödənişsiz həyata keçirilir. Həmin etibarnamələr barədə dərman vasitələrinin satışına həyata keçirən aptek təşkilatlarının məlumatlandırılması üçün aparılmış əməliyyatlar barədə məlumat Səhiyyə Nazirinin informasiya sisteminə göndərilir. Müqəddər dostlar, düşünürük ki, bu videoda sizə faydalı oldu. Şərhlər bölümündə öz rəyinizi bildirə bilərsiniz. Həmçinin hansı mövzular barədə videolar hazırlansa, sizin üçün daha maraqlı olar? Bu barədə də komment bölümündə öz fikrinizi e, bildirməyi unutmayın. Hər kəsə uğurlar. Növbəti videolarda görüşmək ümidi ilə.